Təxminən 10-15 il bundan əvvəl hansısa məhsulu bircə toxunuşla xaricdən asanlıqla ala biləcəyimizi xəyal edirdik. Amma bugün müasir texnologiyanın yaratdığı imkanlar xəyallarımızı reallığa çevirib. Bütün dünyada olduğu kimi, ölkəmizdə də onlayn alış-veriş geniş yayılıb. Hətta o dərəcədə geniş yayılıb ki, az qala ənənəvi ticarəti sıxışdırması kimi iddialar səslənir. Ölkəmizdə onlayn alış-verişin bu qədər geniş yayılmasında ayrı-ayrı kargo şirkətlərinin və onlayn ticarət platformalarının rolu böyüdü. Bəzi onlayn ticarət platformaları ölkəmizdə o qədər populyardır ki, insanlar hətta gündəlik tələbat məhsullarını belə buradan sifariş edirlər. Onlayn ticarətdən istifadə edənlərin bu dərəcədə artması, fərdi sahibkarlıqla məşğul olan biznes subyektlərinin rəqabətdə uduzmasına səbəb olur. Elə müsahibimiz Elxan Mərdanlı da bu səbəbdən onların iki mağazasının bağlandığını deyir. Məsələn, bu zaman ərzində biz iki mağaza bağlamağa məcbur olduq. Bağlamağın da əsas səbəbi onlar bəlkə alıcılıq qabiliyyəti aşağı düşdü. Çünki insanlar ölkə xaricindən çox rahat sifariş verirlər, ucuz halda sifariş verirlər və Azərbaycan vətəndaşı ölkə xaricindən məhsul sifariş verən zaman əlavə dəyər vergisini başqa bir ölkənin büdcəsinə verir və başqa bir ölkənin sahibkarının qazanc əldə etməsinə səbəbkar olur. Və burada digər bir halda vətəndaş nədən zərər çəkir alıcı? Sifariş verdikləri məhsul istədikləri ölçü ilə də gəlməyə bilir, istədikləri keyfiyyətdə də gəlməyə bilir və bu zaman onu geri qaytara bilmir. Yəni burada hər tərəfli şəkildə həm sahibkar, həm dövlət və həm də vətəndaş da ziyan çəkir. Təhsillər çox böyüdü, xüsusilə bu hər il noyabrın son həftəsində Black Friday-lər olur. Bizdə də həmçin Black Friday hər zaman belə deyək də çox yüksək alış-veriş olur. Təkcə biz yox, bir çox brend mağazaların belə deyək də alış-verişini zəif edib, yəni alverini zəif edib. Sahibkarlar onlayn ticarət platformalarının onların fəaliyyətinə mənfi təsir etdiyini deyirlər. Bəs onların potensial müştəriləri necə? Bu platformalardan məhsul sifariş edirmi? Əsasən hansı məhsulları sifariş vermişsiniz? Biz oğlanlarım üçün köynək, özümüz üçün köynək, belə. Çox fərq edir qiymətlər. Hə. Məsələn, burada mən 40 manata soruşduğum köynəyi, biz oradan 15 manata gətirmişik. Yəni, nə vaxtsa yaxşı idi, hə, indi ucu belə orta, yəni hərdən sərfəldi, hərdən yox. Keyfiyyəti baxır kimdən alırsa, yəni belə hərdən pis də gələ bilər, hərdən yaxşı, o baxır hərdən uğura, hərdən aldığın insandan, yəni kimdən alırsansa, hansı yerdən? Şirkətdən, yəni. Şirkətdən, yəni. Həm keyfiyyətlidir, həm də biraz daha münasib qiymətə başa gəlir bizə Azərbaycandan, yəni bu qədər məlumat verə bilərəm. Əsasən hansı məhsulları alırsınız? Şalvar, köynək, aksesuarlar, bəli, kurtka, belə bir şeylər yəni, geyim, belə deyim. Burayla nə qədər fərq edir təxmini? Təxmini belə deyim də 10-15 manat fərqi var, yəni hər bir məhsulda 10-15 manat fərqi var, belə. Sorğu zamanı ənənəvi alış-verişə üstünlük verənlərə də rast gəldik. Mən onlayn sifarişlərə qarşıyam, çünki mən sevirəm ki, real görüm, yəni ölçünü yoxluyum, elə alım. Yəni real insanam da, onlayn alış-verişə üstünlük verən insanlardan deyiləm. Heç belə marağımda da deyiləm. Nəyə görə? Ona görə ki, görmədiyim bir şey necə ala bilərəm, gərək baxam mağazində, keyfiyyətinə baxam, əynimə geyinəm, sonra alam. Hazırda Dövlət Gömrük Komitəsinin və Nazirlər Kabinətinin qərarı ilə xaricdən ölkəyə gətirilən mallara qoyulan limit 300 Amerika Birləşmiş Ştatları dolları həcmindədir. Son günlər bu limitin 150 dollara endirilməsi ilə bağlı söz-söhbət dolaşır. Rəsmi qurumlar isə səsləndirilən iddiaların əsassız olduğunu bildirirlər. İstənilən halda onlayn alış-veriş yeni dövrün trendidir və bunun qarşısını almaq mümkün deyil. Bəs onlayn alış-verişin genişləndiyi bir vaxtda sahibkarları narazı salan məqamlar hansılardır? Səbəb nədir ki, vətəndaşlar onlayn ticarət platformalarına üstünlük verirlər? Hazır ki, gömrük limiti 150 dollara endirilə bilərmi? Bugün sabah saxlamadan bütün bu suallara aydınlıq gətirməyə çalışacağıq.